Tələbələr, axşamınız xeyir olsun. Atdığım tapşırıqların izahına baxacaq. Sualları, yəni cavabları göndərmişdim, bunun izahına baxaq. Səcdə sözünün fonetik xüsusiyyətləri ilə bağlı səhv fikri müəyyən edin. C, D birləşməsi yanaşı gələndə səcdə kimi tələffüz olunacaq. İncə saitlərin ahəngi gözlənilir. Bəli, bizdən səhv istəyir. 2 dənə ə incədir, bu doğrudur. Yazılışı ilə deyilişi fərqlənir. C, J əvəzlənməsi baş verdisə, keyfiyyət fərqi var. Bəli, doğrudur. Bəli, burada yazılışı ilə deyilişi fərqləndi. 2 incə açıq, dodaqlanmayan sayda işlənmişdi. 2 incə, ə, açıq, dodaqlanmayan, bəli, doğrudur. 2 hecalı da vurğu son hecaya düşür. Səcdə. Hara düşdü? Səcdə. Səcdə demir, səcdə. Belə deyirik. 2 hecalıdır, 2 sait varsa 2 hecalıdır. Sözdə 2 kar, 1 cingiltili samit var. Səcdə. Belə deyilir. 2 cingiltili, 1 kar samit var. Burada deyilməlidir. 1 kar, 2 cingiltili samit var. Ona görə Y variantı səhvdə. Sonra hansını demişdim, baxın. Burada cərgələrin birində bütün 58 daha doğrusu. Cərgələrin birində bütün sözlərin yazılışı səhvdir. Şa-i-yə yox, şa-i-ə. Diri sözü ilə dirijor olmalıdır. Distur yox, düstur olmalıdır. A variantı. Original olmalıydı. Məfhum düzdür. Kimi xarugə, fakültə düzdür. Kələkbaz düzdür. Əlbəəl düzdür. Üzürlü yazıda üzürlü belə olmalıdır. Deyiləndə ü artacaq. Parovoz olmalıdır. Nişasta laborant olmalıdır. Bu doğrudur. A variantında hamısının yazışı səhvdir. Ona görə 58 A. 43-cü sual. Yəni daha doğrusu səhvə 43-də 19-cu suala baxaq. Deməli, hansı cərgədə bütün sözlərin tələffüz forması düzgün göstərilmişdir? Hökumət yox, hökumət, uynan. Bitki yazılır, bitki deyilir, uynan. Sükunət, uzanma olmalıydı. Səhvdir. Balıq düzdür. Çiçək yox, çiçək olmalıdır. Xişdirinə. Ürək, ürək olmalıdır. Belə. Hörmət, pencək olmalıdır. Xişdirinə. Soyuq düzdür. Anbar, anbar. Göstərmə, vicdan. D variantı. Ailə, a uzanmalıdır. Saat yox, saat uzanma. Maaş anın biri düşür, digər uzanır. Təəccüb, təəccüb olmalıdır. Y variantı səhvdir. Burada səhifə 55-də 30 deyil. Bunlardan biri yeraltı qəbir mənasındadır. Cavab burada sərdabədir. Bəs mavzoley nədir? Mavzoley. Deyib, tam dəqiqli ilə deyək. Mavzoley. Qəbir üzərində tikilən böyük memarlıq abidəsi türbə. Mavzoley, türbə, qədim. Deməli, əstəfullah, mavzoley buradadır. Bunlardan biri yeraltı. Sərdabə yeraltıdır. Mavzoley yer üstü, yəni qəbir abidəsi, qəbir üzərində tikilən. Bu altdadır, bu üzərindədir. Sonra məqbərədir, türbədir. Türbə bu dini yerlərdir, gedib orada dini şəxsiyyətlərin dəfn olunduğu. Kurqandır, torpaq. Nəsə olmalıdır belə bir şey. Hə, deməli kurqan qədim məzarların üzərində süni təpəciyi, torpaq, ağac və ya daşdan düzəldilmiş yarım kürə formalı qədim qəbirüstü abidə. Kurqan, ağac və daşdan, torpaqdan düzəldilmiş qəbirüstü abidə deməkdir. Onların hamısını bir-bir yazıb baxmalısınız. 65-də 55-ci sual nə deyir bizə? Antonim sifət cütlüklərdən ibarət sözlərdir. Yaxşılıqla yamanlıq isimdir, antonim olsa da. Qocalıqla cavanlıq isim və antonim. İstilik, soyuqluq isimdir. Çünki ilıq şəkilçisindən artıq isim düzəlib. Gözəl, çirkin, kobud, incə, quru, yaş. B variantı.
Güney, kuzey, şimal, canıp, yaz, yay. Yayla kış olmalıdır. Güney, kuzey olar. Yaz, yay antonim değil. Yazla, yayla kıştır. Gözəl, qəşəng sinonimdir. Səmimi, mülayim sinonimdir. İncə, zərif sinonimdir. Qışla mı yaydır? Antonim. Yüngül, xəfif sinonimdir. Oğlan, qız antonimdir. 82-də 121-ci suala baxaq. Oxşarlıqlar sözünün tərkibində işlənmişdir. Oxşamaqdan oxşar insan. Oxşar insandan oxşarlıq ismi. Lar da cəm şəkilsi. Deməli, feil kökdür. Kökdən yaranıb sifət. Feildən yaranıb sifət. Sifətdən yaranıb isim. Yəni, bizim sözümüz də oxşarlıqdır. Oxşarlıq ismi nədən yaranıb? Sifətdən yaranıb. Niyə? Axırıncı leksiki attım, əvvəlinə baxıram. Cavab burada nə oldu? 2 leksik, 1 qrammatik şəkilçi. 2 leksik, 1 qrammatik D variantı. Sonra. Burada 91, 4-cü sual. Başlanğıc formanın 4-cü sualıdır əslində. Deməli, sözün kökü xala. Mənim xalam, xalam gil. Xalam gildəki ni. Xalam gildəki ni. Deməli, biz demişdik ki, daki üstü 2, daki dəki, sız üstü 4, gil. Bir də nə idi? Sız, gil, ki üstü 4. Bunlardan əvvələ qrammatik şəkilçi keçə bilər. Amma əslində dilimiz belədir ki, kök, leksik, sonra qrammatik. Amma bunlardan əvvələ qrammatik keçərsə və sonrasında bunlardan hər hansı biri olarsa, başlanğıc formada qrammatik şəkilçi qala bilər. Amma əslində qrammatik şəkilçiyə qədər olan hissə başlanğıcdır. Qaydanın digəri də budur ki, axırıncı şəkilçi leksik şəkilçi olmalıdır. Və yaxud söz kökdən ibarət olarsa, sadə söz olarsa, başlanğıc formayla kök eyni ola bilər. Cavab burada nə oldu? Xalam gildəki. Bura başlanğıc forma aşağı hissədən göstərilir. Xalam gildəki oldu. Axırıncı leksik daxil, qrammatik də içərdə qala bilər. 92-də 9. Eyni kökü sözlərdən ibarət demişdik ki, eyni kökü sözlərdə nə idi qayda? Eyni kökü sözlərin qaydası buydu ki, bu. Nə idi? Birinci söz, sözümüz düzətmə olmalıydı. Düzətmə. İkinci də olmalıydı. Kökləri eyni mənanı versin. Kökləri eyni məna versin. Bunları, bu şərt ikisi də eyni vaxtda ödənməlidir. Yəni, söz düzətmə olar, kökləri eyni mənanı versə, eyni köklü deyil. Və yaxud kökləri eyni mənanı verər, söz düzətmə deyil. Yenə də götürməyəcəyik. İki şərt eyni vaxtda ödənməlidir. Kökləri eyni kökü sözləri deyir bizdən. Üzüntü, üzsüz, üzgüçü. Bunlarda üzmək kök. Üzmə, üzsüz insanın üzü. Üzüntü, üzmək, kimisə üzmək yox. Ovçu, ovuntu olmaz. Nəyisə ovmaqdan ovuntu. Qırmaqdan qırıq, qırmaqdan qırığın, qırmaqdan qırıcı. Kökləri eyni mənanı verdi. Leksik şəkilçi var. Eyni kökü sözlərdir. Bu sözün kökü qızmaq, qızğın. Qızmaqdan qızdırmaq, qızdırıcı. Burada sözün kökü qızıl ismindən qızılı sifəti yaranıb. Sürməkdən sürü, sürməkdən sürücü. Sürməkdən sürgün. Sürməkdən yox, sürətli. Sürətdən sürətli. Cavab C variantıdır. 95-də 20. Düzətmə sözlər. Yardan yarış olmur sadədir. Çaldan çalış olmur sadədir. Bardan barış olmur sadə. Yumuşaq sözü sadə. Kölgə sözü sadə. Qaldan qaldırmaq olmur sadə. Enməkdən eniş olur. Yoxdan yoxuş olmur. Saral olmur. Lüğəvi sadə. Dalan küçə, dalandır küçəyə baxan adam.
Öyüllər öyüd olur. Cilvədən cilvəli olur. Y variantı. Deməli 97-də 67-yə baxacaq. Kökü feil, başlanğıc forması isim olan söz. Qapamaqdan qapaq da. Deməli kökü feil başlanğıc biz neçə yazmışıq? 97-də 67. Biz nəyə götürmüşük? Kökü feil desin sual cavabda səhvlik var. Qapamaqdan qapaq dadakı yerli hal. Qapaq da sözün başlanğıc formasıdır. Kökü feildir, başlanğıc forması isimdir. A variantıdır. Orada cavab desin səhv gedib. İşləklikdən işdən işləmək olub, işləməkdən işlək sifəti yaranır. İşlək sifətindən işləklik ismi yaranır. Bunun kökü isimdir. Olmaz. Oxucudakı oxumaq feilindən oxucu ismi, oxucudakı sifəti də başlanğıc forma. Başlanğıc forma sifətdir. Qorxmaqdan qorxu ismi, qorxu ismindən qorxulu sifəti dur. Yadınızda qalsın ki, tələffüzdə əgər dır üstü dörd şəkilçisi adların üzərindədirsə, yəni feildə yox, əsasən adlarda, bu zaman r düşəcək. Məsəl üçün, qorxuncdur, qorxuncdur, gözəldir, gözəldir, belə deyiləcək. Sağaldım. Sağ sifəti, sağalmaq feili, o sağaldı, mən sağaldım. Olmadı. Cavab orada A variantıdır. Qaz sözün kökü nədir? Bir dəqiqə. Qapaq da. Qapamaqdan, qapaq ismi, feil, isim, başlanğıc formada qapaq. Cavab orada A variantıdır. 67-də. Bizə nə deyir? 101-də 26. Deyir ki, hansı isimlərin kökü feil olsa da feildən düzəlməyib. Düzəlmə deyəndə axırıncı leksikdən əvvələ baxırdıq. Deməli, döymək feilindən döyüş ismi yaranıb. Döyüş ismindən döyüşçü ismi yaranıb. Kökü feildir, yaranıb isimlə bunu götürəcək. Deməkdən deyinmək feili yaranıb. Deyinmək feilindən deyingən sifəti yaranıb. Sifətdən də deyingənlik ismi yaranıb. Kökü feildir, amma düzəlib deyingən sifətindən. Görməkdən görünmək, görünməkdən görünüş. Kökü də yarandığı da feildir. Düzməkdən düzülmək, düzülməkdən düzülüş. Kök də yaranma da feildir. Soyumaqdan soyutmaq eyni. Sürməkdən sürücü, sürücüdən sürücülük. 1, 3, 4. Yüzüçdə 18. Mənsubiyyət şəkilçisi qəbul edərkən isimlərdən biri ümumi qaydadan kənara çıxır, yəni fərqli bitişdirici ilə dəyişir mənşə. Onun mənşəyi, sənin mənşəyin, mənşə, tali, mövqi, mənafi, mənbə bunlar alınma sözlərdir və bunlar y bitişdiricisi ilə dəyişir mənsubiyyətə görə. Digər su ilə nə milli sözdür, bunlar da fərqli dəyişəcək. Onun suyu, mənim suyum, mənim nəyim belə. Səhifə 105-də 45-ə baxacaq. Nə deyir? Nümunədəki nömrələnmiş isimlərdən hansılar? Həm hal, həm də mənsubiyyət. Bizdən 3 şərt istəyir. İsim, mənsubiyyət şəkilçisi, hal şəkilçisi olmalıdır. Küçənin girişində, küçənin girməkdən giriş ismi yaranıb. Küçənin girişi mənsubiyyət, dadə yerlik. Deməli, 2-ni götürəcəyik. Zavod binası. Bina isimdir. Zavodun binası mənsubiyyət. Binasının hal. 2, 4-ü götürəcəyik. Cavab edək ki, 4.